Əgər bütün güc Allah'a aiddirsə, Allahutaala istədiyini, istədik istədiyi bəndələrin üzərinə göndərir. Valillahi junudus semawati vel ard. Göylərin və yerin ordusu Allah'a məxsusdur. Ve ma mə ya'lamu junud rabbika illa hu. Sənin Rəbbinin ordularını, onun sayını, çoxluğunu, növlərini ondan başqa heç kəs bilmir. Çoxlu, kiçik və böyük, yəni ordular vardır. Nə üçün biz Allah'a sığınmırıq? Nə üçün Allah'a təvəkkül etmir? Allah'a etimad etmirik. Əşyə-i səğayrə və kebîra. Böyük və kiçik şeylər. Həqiqətən bu vəba necə də qəribədir. Yəni adi bir virus, virus gözlə görünmür. Gözlə görünmür. Yəni 250 min dəfə böyütdükdən sonra görünür. Mikroskopla, güclü mikroskoplarla böyüdüldükdən sonra hətta bəziləri gətirir ki, 500 min dəfə böyüdüllükdən sonra koronavirussu, niyə korona deyilir? Yəni o böyüdüldükdən sonra korona tac deməkdir. Taca oxşuyur onun forması, şəkli. Taca oxşadığına görə on, o cür adlandırmışlar. Peyğəmbər sallallahu alayhi ve sallam buyurur ki: Ya məşərul muhacirin, xamsun izeb tulitun bihinna və auzu billahi an tudrikuhunna. Yəni beş şey sizə üz verdiyi zaman mən Allah'a sığınıram onların sizə yetişməsindən və yaxud sizin onlara yetişməyinizdən və onlardan birincisini buyurur ki: Lem tadharil fahişatu في قوم قد حتى يعلنوا بها الا فشى فيهم الطاعون والاوجع التي لم تكن مضت في اسلافهم الذين مضوا هر hansı bir qovmda fahişəlik fuhuş ve şirkin işlər zahir olarsa ve bunu açıq aydın elan edərlərsə Onlarda taun və keçmiş sələflərində əcdadlarında olmayan xəstəliklər ortaya çıxar. Yəni keçmişdə belə şeylər var idi, mi? yox idi. Deməli hər hansı bir qövmdə yəni bu ortaya çıxarsa, yəni fuhuş işlər elan edərlərsə və açıq-aydın da bu günahları necədə rəsmiləşdirirlər. Günahları Allah'a qarşı çıxmağı rəsmi formada elan edirlər və onda taun və əcdadlarında olmayan xəstəliklər ortaya çıxar. Kəab al-Ahbar radiyallahu anhum İbn Abbas radiyallahu anhu anhumə deyir ki Əgər bir qovumda vəba ortaya çıxarsa, bil ki onlarda zina çoxalıb. Zina çoxaldığı üçün onlarda bu gün yoluxucu xəstəliklər ortaya çıxmışdır. Yeden amrad jadidatansha, yeni bir xəstəliklər ortaya çıxır. Allah təala o cür çirkin insanlara, çirkin işlərə əməl edənlərə Bu xəstəlikləri musallat edir. Və həmçinin taunu Allah Taala bundan əvvəl də İsrailə, Bənu İsrailə musallat etmişdir. Peyğəmbər sallallahu alayhi və sallam buyurur ki: "Ət-taunu ricsun, taun bir əzabdır. Arsalə unsil ala taifətin min Bəni İsrail." Bəno İsraildən bir dəstəyə göndərilmişdir. Lakin nisbeti li hadil umma fehum şühada. Amma bu ümmətə gəldikdə isə bu ümmətə taun üz verərsə onlar onun səbəbi ilə ölsələr inşallah ki şehiddirlər. Fehu azabun alel kəfəreti vel fesəqa. Yəni bu xəstəlik kəfirlərə, fasiqlərə Fuhuş çirkin, murdar iş sahibləri üçün əzabdır, amma möminlər üçün isə bir rəhmətdir. Əgər bir insan desə ki, "Bəs bu it, yəni, sen spit xəstəliyi, fə nə qul izə əsaba mücrimən fə huva uquba və cinayət yərə o günahkərə üz verirsə, onun üçün də bir cəzadır. Və izə əsaba bəriyən salamat insana spit xəstəliyi və bu kimi xəstəliklər yoluxarsa üz verərsə, qanla keçərsə onun üçün bir rəhmat və şəhadət şəhidlikdir. Və həkəzə ləm tüzhər il fahişə fi qəum qəd tətə yə'lənə biha. Hər hansı bir qəumdə fahişəlik, yəni fuhuş işləri və çirkin işlər zahir olarsa və nəhayət onu elan edərlərsə onlara əcdadlarında olmayan xəstəliklər üz verir. Yəni Artı açıq-aydın yerlərin açılması bunun üçün buna işarədir. Təşriul qawanin liiqameti'l usar ala'l şawaz ve həmçinin elə insanların bir-biriləri ilə, yəni evlənməsi də bunun açıq-aşkar dəlildir. Yəni elan etməyə dəlildir. Illa feshafihim utaun onlarda taun və əcdadlarında olmayan xəstəliklər ortaya çıxar. Və həmçinin digər rivayətdə gəlir. E, Yaxşı bir isnadla Hafiz e, rahimehullah buyurur ki: "Və la zaharatil fahishatu fi qawmin illa sallat Allahu alayhimul maut." Hər hansı bir qəbumdə fihuş fihuş işlər, fəhşəlik zahir olarsa Allah təala onlara ölümü musallat edər. Və Aişə anamızdan gələn həlisdə isə la təzalu ummati bi xeyr ma lam yefşi fihim waladu zinə fəizə fəşə fihim waladu zinə auşə ka an ye'ummuhumu llahu bi iqab ummatim xeyr içərsində onlar nə qədər ki onların içərsində vələdü zinə çoxalmazsa vələdü zinə yəni zinadan doğulanlar çoxalmazsa yayılmazsa əgər onların içərisində zinadan doğulanlar çoxalarsa Allah Taala tezliklə onları öz cəzası, əzabı ilə əhatə edər. Hədiyyə təvaainə al musəbbə bi hadəl cəsimatəṣ-ṣəğayərləti alləti la təkadu turā aw bi ya tantəşir. Yəni gözlə görünməyən, yəni bu viruslar necə yayılır? Necə qəribə işlər ortaya çıxardır. Yəni Allahın qoşununu, ordusunu, onun sayını, çoxluğunu, növlərini ondan başqa heç kəs bilə bilməz. Hətta bunun qarşısında bütün dünya, yəni bundan əvvəllə çıxıb, indi dəc ortaya çıxıb, bütün dünya bunun qarşısında acizdir. Bütün dünyanı hər tərəfli vurur. Hansı ki Yəni Çin öyünürdü ki, yer üzərində elə bir güc yoxdur ki, yəni bizim iqtisadiyatımızın qarşısını ala bilsin. Yəni görən Allah Taala gözlə görünməyən, yəni mücərrəd gözlə görünməyən bir ordu göndərir. Necədə? Yəni insanlar bunun qarşısında aciz qalır və bunun çaresini yəni tapa bilmirlər. Yəni bu da O zalımlar üçün, qaddarlar üçün bir ibrət dərslidir. Əgər onlar bundan bir fayda, yəni çıxararlarsa, düşünərlərsə, yəni ibrət ala bilərlər. Yəni gözlə görünməyən bir şey bütün dünyanı vəlvələyə, bütün dünyanı qorxuya salmış, bütün səhiyyə nazirlikləri toplaşır. Yenə bir şey yəni edə bilmirlər. Yəni bu da onu bildirir ki, insan zülmündən uzaq olma ola bilsin. Müslümanlara zülm etdikləri üçün və kiminsə məzlumun duasının səbəbi də də, yəni ola bilər. Çünki hədisdə də gəlir ki, məzlumun duası ilə Allah arasında pərdə yoxdur. Yəni onun vaxtı var, o çatacaqdır. Yəni ona görə deyilir ki, Sehamul leylə la toxdu, yəni gecə atılan o oxlar, yəni gecə olunan dualar yan keçmir. Yəni müəyyən vaxtdan o dəyəcək hədəfə, yəni dəyəcəkdir. Yəni ə, Allah Taala o məzlumun duasını qəbul etdiyi çündə ola bilər. Doğrusunu Allah bilir. Və həmçinin digər nə qədər bəlalər, yəni müsibətlər vardır ki, onlar hamısı, yəni buna səbəb ola bilər. Yəni bütün bunlar hamısı onu bildirir ki, insan Yəni Allahdan qorxmalı, Allah'a yönəlməli, Allahı qorumağa çalışmalı. Əgər Allahı qoruyarsa, yəni əmrlərini yerinə yetirib, qadağalarından çəkinərsə, Allah Taala da onu qoruyar. Əgər insan qorunmaq istəyirsə, necə ki, Peyğəmbər sallallahu alayhi və sallam buyurur, İhfazillaha yahfazuk. <laughs> Allahı qoru, Allah səni qorusun. İhfazillaha təciduhu tujahak. Allahı Allah qoru, <laughs> Allahı, Allahı qarşında taparsan. Əgər insan Allahın əmrlərini yerinə yetirməklə, qadağalarından çəkinməklə və hədlərini aşmamaqla Allahı qoruyarsa, Allah Taala onu, onun sağlamlığını, ailəsini, malını qoruyar və həmçinin onun yəni dinini qoruyar. Və ona görə bu insan üçün, hamı üçün bir ibrət olmalıdır. Yəni görün gözlə görünməyən bir ordu, yəni nələr edir? Yəni Allah Taala'nın yəni əzəmətinə yəni dəlalət edir. Yəni bir anda yəni hər bir şey ola bilər. Bir anda necə ki o vaxtı Firavun da təkəbbürlənir və onun qarşısında duran heç kəs yox idi. Yəni Allah Taala sadə bir su ilə məhv elədi. Su ilə yəni bir gün içərisində yəni yoxa çıxdı. Yəni elə bilik ki belə bir şey yoxdur. Yəni Firon adında bir kimsə o cür böyük bir tağut, yəni yer üzünə yer üzərinə gəlməmişdir. Amma ağl ilə fikirləşəsə olsa e, və insan deyə bilər ki, yəni, bu cür cücun qarşısında heç kəs dura bilməz. Amma o Quranda keçən qıssələr, qis yəni elə-belə zikr olunmur. O qissələrin hamısı, yəni o möminlər üçün ümid yeridir. Yəni o da bildirir ki, heç vaxt, yəni mömin insan, yəni Allahın rəhmətindən, Allahın yardımından, dəstəyindən ümidini üzməməlidir. Nə qədər yəni düşmənlər tərəfindən sıxıntılar, bəlalar yəni olsa da, yəni baxmayaraq nə qədər müsəlmanlara onlar əziyyət verirlər, indi isə adi gözə görünməyən bir şeyin qarşısında necə də yəni artist qalıblar. Allah qorusun. Allah Taala bütün müsəlmanları pis xəstəliklərdən, pis bəlalardan, müsibətlərdən qorusun. Allah Taala hər birimizi öz dinində sabit eilsin. İslam üzərində yaşayıb, iman üzərində canımızı alsın. O sallallahu alaihi vel-nebiy Muhammed va alaihi ve alihi ve sahbi ve